Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Ünlü aktyor Aysunal sosial media hesabında yeni paylaşım edib. O, həyat yoldaşı ilə yeni bir fotosunu Instagram hesabından paylaşaraq doğum günün mübarək olsun Nazlıyarım. Bərabər neçə gözəl yaşlarını qeyd edək deyə paylaşıma qeyd edib. Həmin görüntülər izləyicilərin marağına səbəb olub. Paylaşıma qısa zaman ərzində çox sayda bəyəni və şərh gəlib. Sözü gedən fotoları təqdim edirik. Buyurun, izləyin.